Xızı rayonunda 1995-ci il təvəllüdlü Zaur şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Qoşqara xəsarət yetirib. Hadisə 13 may 2022-ci ildə Xızı rayonunun Stalçay kəndi ərazisində baş verib. Zaur kənddə keçən dəmir yolu xəttinin yaxınlığında həmkəndlisi Qoşqarın ona qarşı naləyiq söyüşlər söyməsi səbəbindən şəxsi münasibətlər zəminində tərəflər arasında yaranmış mübahisə zamanı üzərində gəzdirdiyi bıçaqla onun bədəninin müxtəlif nahiyələrinə bir neçə zərbə vurub. Hadisəni törədən Zaurun barəsində Cinayət Məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Zaur ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, Xızı rayonu Stalçay kəndində anası ilə birlikdə yaşayır. Subayam, rəsmi olaraq heç bir yerdə işləmirəm. Dolanmaq üçün yaşadığım Stalçay kəndində açıq ərazidə istifadə olunmayan dəmir parçaları toplayaraq, Sumqayıt şəhərində sataraq əldə pul edirəm, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 2013-cü ildə hərbi qulluqda olarkən baş nahiyəsindən travma alıb. Başımda travma aldığım üçün 8 ay xidmət etdikdən sonra tərxis olundum və yararsız hərbi bilet aldım. Başımdan aldığım travma ilə əlaqədar Respublika Psixiatriya Xəstəxanasında 6 ay müalicə almışam. Bu səbəbdən əsəbi olarkən evdə və ətrafda olan əşyaları sındırıram, deyə Zaur ifadəsində göstərib. Zaur deyib ki, 14 may 2022-ci ildə saat 20 radələrində Xızı rayonu Stalçay kəndi ərazisində dəmir yolu xəttinin ətrafında gəzib və dəmir parçaları toplayarkən həmin vaxt uzun müddət tanıdığı onlarla bir kənddə yaşayan həmkəndlisi Qoşqar ona yaxınlaşaraq yanında oturub. Həmin vaxt kənddən Kahanın yandığını gördüm və Qoşqara Kaha yanır, Kaha yanır söylədim. Qoşqar isə həmin vaxt gülərək danışığımı lağ etdi. Məni ələ salaraq Kaha yanır, Kaha yanır deyərək dediyi sözü təkrarladı. Mənə lağ etdi. Həmin vaxt Qoşqara bir söz demədim. Qoşqar özünə məxsus heyvanları otlaq ərazidən evinə qaytarmaq üçün yanımdan duraraq getdi. Mən həmin ərazidə dəmir parçaları toplamağa davam etdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs deyib ki, bir qədər sonra dayısı oğlu İsmailin işdən gəldiyini görüb və onu topladığı dəmir parçalarını yaşadığı ev aparmasında köməklik göstərməsini xahiş edib. Təxminən saat 21 radələrində Zaur həmin yerdən qayıdaraq keçərkən kənardan mənə yanında Kaha yanır, Kaha yanır deyərək yenidən lağ etdi. Həmin vaxt Qoşqara danışığını bilməsini və mənə lağ etməməsini bildirdim. Lakin Qoşqar yaxınlaşaraq əl qol atdı. Mən üzümü kənara çəkdiyim üçün Qoşqarın atdığı yumruq mənə dəymədi. Sonra əsəbləşərək Qoşqara yumruq atdım. Lakin mənim də yumruğum ona dəymədi. Aramızda yaranan mübahisə zamanı mən və Qoşqar bir-birimizi yaxamızdan tutaraq yerə yıxıldıq. Daha sonra Qoşqar boğazımdan yapışaraq məni boğmağa çalışdı. Qoşqarın da əlindən çıxdım. Sonra Qoşqar məndən təxminən 10-15 metr kənarlaşdıqdan sonra anama və var yoxuma söyməyə başladı. Həmin vaxt əsəbləşərək ona nə demək istədiyini dedim. Ona yaxınlaşaraq özümdə olan bıçaqla onun sol böyrünə bir dəfə bıçaqla zərbə vurdum. Həmin vaxt Qoşqar yenidən boynumdan tutanda əlimdə olan bıçaqla onun sol buduna bir dəfə zərbə endirdim. Qoşqar boynumdan qolunu çəkdi və təxminən 6-7 metr uzaqlaşaraq yenidən daş parçasını mənə atdı. Lakin həmin vaxt Zaur əyildiyim üçün daş mənə dəymədi, deyə
Zaur ifadəsində göstərib. Zaur deyib ki, daha sonra yenidən qoşqara yaxınlaşıb və bədəninin müxtəlif nahiyələrinə bıçaqla zərbələr endirib. Əsəbi olduğu üçün konkret olaraq hansı nahiyələrinə zərbə endirdiyimi xatırlamamışam. Həmçinin daim oğlu İsmail bizi ayırmağa çalışdı. Fiziki cəhətdən zəif olduğuna görə bizi ayıra bilmədi. Həmin vaxt İsmail mənə ucadan qoşqara vurmamağı və öləcəyini bildirdi. Bu sözdən sonra İsmail'la birlikdə oradan uzaqlaşdıq. Oradan uzaqlaşarkən qonşum Telmanın qoşqara yaxınlaşdığını gördüm və yoluma davam etdim deyə Zaur ifadəsində göstərib. Zaurun ifadəsinə görə ertəsi gün səhər yuxudan ayılarkən anası ona yaxınlaşaraq ayağa durmasını və qonşunun oğlunun bıçaqlandığını bildirib. Həmin an anamın yaşlı olmasını fikirləşərək ona heç kəsi bıçaqlamadığımı bildirdim və dərman almaq üçün Sumqayıt şəhərinə getdim. Sumqayıt şəhərində qardaşım Xaliqin evinə gedərək ona həmkəndlimiz Qoşqarı gecə bıçaqla vurduğumu, məni polis şöbəsinə aparmasını, könüllü olaraq qoşqarı bıçaqladığımı etiraf edəcəyimi bildirdim. Sonra qardaşım Xaliqlə birlikdə Xızır rayon polis şöbəsinə gələrək qoşqarı bıçaqladığımı etiraf etdim və bıçağı könüllü olaraq polisə təhvil verdim deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş qismində ifadə verən Qoşqarın sözlərinə görə hər gün saat 20 radələrində örüş sahəsindən qayıdan iri buynuzlu heyvanları həyətə salır. 13 may 2022-ci ildə saat 20 radələrində heyvanlarım üçün küçəyə çıxdım. Həmin vaxt bir baş iri buynuzlu heyvanın örüş sahəsindən qayıtmadığını gördüm. Heyvanı axtarmaq üçün Stalçay kəndi ərazisindən keçən dəmir yolu xətti istiqamətində hərəkət etdim. Dəmir yolu xəttinin kənarında həmkəndlim Zaurun və onun dayısı oğlu İsmailin dəmir parçaları topladığını görərək ucadan səslədim. Zaurdan mənə məxsus heyvanı görüb-görmədiyini soruşdum. Həmin vaxt Zaur ucadan heyvanın yol kənarına getdiyini bildirdi. Sonra Zaur ucadan qışqıraraq "Kahı yanır, kahı yanır" dedi. Zaurla uşaqlıq vaxtlarından aramızda zarafat olduğu üçün onu dediyi sözləri təkrarladım, gülərək onunla zarafat etdim. Həmin vaxt Zaur da mənə qarşı zarafat etdi. Lakin həmin zarafat mənə xoş gəlmədiyi üçün Zaurdan bir daha zarafat etməməsini bildirdim. Bu zaman Zaur nalayiq söyüşlərlə söyərək üzərimə gəldi. Həmin vaxt qolum ilə Zaurun boynundan tutdum, ona söyüş söyməməsini bildirdim. Zaur əli ilə qolumu boynundan çəkdi və yumruq atdı. Mən də Zaura yumruq atdım. Biz yumruq zərbələrindən yayına bildiyimizə görə heç birimizə zərbə dəymədi. Həmin vaxt İsmail mübahisəyə müdaxilə etmək istəyərək bizi mübahisə etməməyi söylədi. Sonra Zaurdan təxminən 10 metr kənarlaşdım. Zaurun yenidən əsəbi halda üzərimə gələrək əli ilə bol sol böyrümə və ayaq nahiyələrimə vurmağa başladım. Mən ayağımdan istilik hiss etdim. Təxminən 8-9 metr geriyə çəkildim. Zaur bir daha mənə yaxınlaşaraq bədənimin müxtəlif nahiyələrinə zərbələr endirdi. Daha sonra Zaur, İsmail və Telman kömək ilə oradan uzaqlaşdırıldı deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Sumqayıt Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Cinayət Məcəlləsinin 126.1-ci maddəsi ilə nəzərdə tutulmuş cinayət əməlini anlaqsız vəziyyətdə törətmiş Zaur, həmin məcəllənin 21.1-ci maddəsinə əsasən cinayət məsuliyyətindən və cəzadan azad edilib. Cinayət Məcəlləsinin 93.1-1.1 və 95.0.3-cü maddələri tətbiq edilməklə Zaurun barəsində tibbi xarakterli məcburi tədbirlər təyin edilib. O, məcburi qaydada müalicə edilməsi qərarı alınıb. Məcburi müalicə ilə bağlı hissədə hökmün icrası Səhiyyə Nazirliyinin Respublika Psixiatriya Xəstəxanasına həvalə edilib. Zaurun barəsində seçilmiş həbs qətimkan qərarı ləğv edilib. Onun barəsində xüsusi tibb müəssisəsinə yerləşdirilmə növündə təhlükəsizlik tədbiri seçilib.